Navimax, sevdikləriniz daim yanınızda. Hər bir sürücü yol hərəkəti qaydalarına riayət etməklə yanaşı sükan arxasında oturarkən diqqətli davranmalıdır. Təəssüf hissilə qeyd edək ki, sürücülər arasında bu anlayış zəifdir. Yüksək sürət səbəbiylə baş vermiş qəzalar bəzən sürücü diqqətsizliyi nəticəsində də yaranır. Sürücü hər şeydən öncə yolda müxtəlif maneələrin, piyadaların, heyvanların, əngəllərin ola biləcəyini nəzərə almalıdır. Əks halda bunu dərk etmək istəməyən şəxslər üçün qəza qaçılmaz olacaq. Bir qisim sürücülər sadəcə qanun çərçivəsində qadağan olunmuş və pozulduğu halda cərimə yazılacaq maneələri nəzərə alır. Təbii ki, piyadanı vuran sürücü cərimənin ağır olacağını bilir. Bu səbəbdən bir qrup sürücü yalnız yolda insan olarkən ehtiyatlı davranıb, digər canlıları göz ardı edir. Xüsusilə rayon yollarında heyvanların nəqliyyat vasitələri tərəfindən vurulması halları tez-tez görülür. Belə olan halda sürücülərin şüursuz canlılardan heç bir fərqi qalmır. Hətta yollarda heyvan keçə biləcəyini göstərən işarələrin olmasına baxmayaraq, yenə də onları vuran sürücülər kifayət qədərdir. İşin ən acınacaqlı tərəfi isə bilərək yaxud bilmədən vurduqları canlıya yardım göstərmədən ərazidən uzaqlaşmaları olur. Nəticədə heyvan aldığı zərbənin təsiri ilə çox zaman qan itirərək ölür. Sürücü isə vicdanını bir kənara qoyaraq yoluna davam edir. Toxunduğumuz və hər zaman aktual olan mövzu ilə bağlı paytaxtda baş vermiş hadisənin videosu yayılıb. Avtosferazın məlumatına əsasən qəza bir neçə gün əvvəl səhər saatlarında qeydə alınıb. Videodan göründüyü kimi yolu dönən BMW markalı avtomobilin sürücüsü pişiyi vurub. Belə ki, diqqətsiz sürücü yolda olan heyvanı görmədən üzərindən keçib. Nəticədə avtomobilin altında qalan heyvan aldığı ağır zərbənin təsiri ilə yerdə qıvrılaraq can verib. Törətdiyi qəzadan bir xəbər olan sürücü isə yoluna davam edib. Məhz belə xoşa gəlməz halların baş verməməsi üçün yollarda diqqəti və ehtiyatı əldən buraxmamaq lazımdır. Nə olursa olsun, hər şeydən əvvəl insan olduğumuzu unutmamalı və vicdanımızı arxa plana atmamalıyıq. Nərmin Əkbər, Avtosferaz. Retor, gələcəyə səyahət.